Assalamu alaikum, dəyərli qardaşlarım, dəyərli bacılarım. Uca Allah Tala dualarımızı qəbul eləsin. Uca Allah Tala bizləri, ailələrimizi qorusun. Uca Allah Tala kimin istəyi varsa istəyinə çatdırsın, arzusuna çatdırsın. Gözəl bir söz oxudum. Lə tuqnit əhədən min rəhmətilləh. Heç kimsəni Allahın rəhmətindən ümidsiz etmə. Heç kimsə sənin hansısa bir sözünə görə Allahın rəhmətindən ümidini üzməsin. Sən səbəb olma, kiminsə Allahın rəhmətindən ümidini üzməsinə. Allahın rəhmətindən ümid üzmək olmaz. Baxın, Peyğəmbərimiz s.ə.v-in gözəl bir hədisi. Kən raculəni fi bəni İsrail mutəvaxiyən. İsrail evladlarında, yəni əvvəlki ümmətlərdən iki qardaş var idi. Yəni iki din qardaşı var idi, bir-birinlə qardaşlıq edirlər. Və kənə həduhumə muznibən vəl-əxər müştəhidən fil-ibədə. Onlardan birisi günahkar, digər isə ibadətlərində çox çalışqan idi. Və kənə lə yəzəlil müştəhidi yəral-əxərə aləz-zəmb. Bu ibadətlərdə çalışqan olan, ibadətlərini yerinə yetirən digər dostluq etdiyi insanı görürdü ki, günahlarda davam edir. Hər gündə ona nə edərdi? Nəsiyyət edərdi. Bir gün yenə onu günah edərkən, görərkən dedi ki, əqsir, günahlardan uzaq dur. O qədər onun üzərinə getdi ki, dedi ki, xəllini və Rabbi, Rəbbimlə məni tərk eylə, ubəəfü aleyyə rəqibən, sən mənim üzərimdə nəzarətçimi göndərilmisən? Yəni, dəvətin də üslubu var, dəyərli qardaşlar, dəyərli bacılar. Bir insanı sən etdiyi şeyə görə ona başa salmadan gözəlliyi, sən onu tənqid etsən, acılasan, əlbəttə ki, qəbul etməz. O zaman deyir, bu ibadətdə çalışqan olan, ibadətləri yenə yetirən nə dedi, qəzəbləndi? Baxın, dəvətçi belə olmalı deyil. Vallah lə yaxfirullahu lək. Dedi ki, Allaha and olsun ki, Allah səni bağışlamaz, Allah səni cənnətə daxil etməz. Allahın adından and içdi. Fəqubidə ruhuhumə. Allah təala onların ikisini də deyir, canını aldı. Fəştəmə ində Rabbil aləmin, uca Allahın dərgahına gətirildilər. Fəqalə li hədəl müştəhid, bu ibadətləri yerinə yetirənə uca Allah dedi, əkuntə bi alimən, əv kuntə alə mə fi yedi qadirən, sən mənim əlimdə olanların üzərində hökum sahibi sənmisən mi? Alta soruşu, yəni mənim mülküm, mənim əlimdə olan, qüdrətimdə olanların sahibi sənmisən mi? Sən nəyə görə Allah adından and içirsən? Və qalə lil müznib, günahkərə isə dedi ki, Allah təala, İzhəb fədxulül cənnətə bir rəhməti, get, mənim rəhmətimlə cənnətə gir. Və qalə lil əxər, o birisinə də dedi ki, o ibadət edənə, İzhəbu bihi ilənlər, onu aparın, cəhənnəmə atın. Nəyə görə? Ey müsəlman qardaşım, bacım. Çünki hidayət Allahın əlindədir. Hidayət elə bir Rəbbani ilahi neymətdir ki, hədiyyədir ki, Allah Taala istədiyin qəlbinə atır o hidayəti. İnsan heç zaman başqasının hidayətinə çalışsa da hidayətin sahibi deyil. Sən ancaq insanlara tövsiyə edə bilərsən, başa sala bilərsən. Amma hidayət verən yenə də kimdir uca Allah Taala? Baxın, Allah Taala Peyğəmbərimiz s.ə.v-ə nə dedi? İnnəkə lə təhdi mən əhbəb, sən istədiyinə hidayət verə bilən deyilsən, və ləkinnə Allah yəhdi mən yəşə, amma Allah təala istədiyinə hidayət verər. Yəni, sənin vəzifən insanlara o gözəlliyi başa salmaq, hidayət yenə də uca Allahın əlindədir. Əgər Allah təala sənə hidayət neyməti veribsə, Rəbbinə səcdə ilə, şükr ilə, Allah təala sənə hidayət verib, Allah təala sənə doğruluğu, gözəlliyi rahatlaşdırıb, ona görə də qürurlanma, bir günahkar, sənin bilmədiyini görən bir insan görəndə onu acılama, əksinə, onu xatırlat, gözəlliklə, hökum vermə, sən kafirsən, sən cəhənnəmliksən, sən ona başa sal. Ona görə də hər bir mömin yəqinliklə bilməlidir ki, heç kimsə bilmir ki, onun sonu necə olacaq bu dünyada. Hamımız təmənnə edirik. Göz yaşları ilə dualar edir, ey Rəbbim, sonumuzu yaxşı ilə. Sənin o günahkar gözü ilə pis insan ki, ona baxırsan, onu pisləyirsən, tənqid edirsən, yəni onu acılayırsan, hansı ki,
sən el etməli deyilsən, onu gözəl başa salmalısan. Başa düşmür, Allah hidayət versin. Bəlkə onun sonu yaxşı olacaq, xoşbəxəxli olacaq. Allahdan onun sonunu gözəl edəcək, Allahdan onun həyatının sonunda hidayət neymətinə müvəffəq edəcək. O da sadiq tövbə edib, günahları silinib, cənnətə girəcək. Bəlkə sən bilmirsən sənin sonun nə olacaq. Ona görə də hər bir insan, əgər doğru yoldadsa bununla qürurlanmasın, doğru yoldadsa əksinə Rəbbinə şükürlər etsin ki, ey Rəbbim, sənə şükürlər olsun bu gözəlliyi, İslam neymətini, iman neymətini mənə vermisən. Olmayan insanları da pisləmək yox, ona başa salmaq. Hikmətlə, hökum verməmək sənin əməllərin batildir, Allah səni bağışlamaz, sən cəhənnəmliysən. Necə ki, bəzi başqa insanları təkfir edənlər, kafir gözünə baxanlar, hər kəsə kafir deyən elə bir şərəfsiz insanlar vardı ki, sanki Allah təala onları bu dünyada insanlar üzərinə nəzarətçi göndərib. Özlərindən vəzifə çıxardanlardır. Allah təala bizləri belə pis insanlardan qorusun. Biz insanları hikmətlə başa salmalıyıq. Hidayət verən yenə uca Allahdır. Rəbbimizə şükürlər olsun ki, uca Allah təala bizə gözəlliyi bəxş eləyib. İman nemətini verib bizlərə. Rəbbim sənə şükürlər olsun. Sən bizim sonumuzu da gözəl elə. İman neməti ilə dünyadan köçənlərdən eylə bizləri, ey Rəbbimiz. Sonumuz gözəl olsun. Sənə imanla bu dünyadan köçək. Müsəlman olaraq sənin təkliyinə ibadət edərək, sənin ucalığına boyun əyərək, səndən üz döndərməyərək, günahlardan təmizlənərək sənin dərgahına qovuşanlardan eylə bizləri. Ey ucalar ucası. Amin.